Xatırlayırsınızsa elə dünənin özünə qədər Wagnerçilərin rəhbəri Prigojinin tənqidləri var idi Rusiya Müdafiə Nazirliyinə ki, bəs silah susat çatışmır, bizə silah göndərin, əks halda biz meydanı tərk eləyəcəyik və Ukrayna ordusu Wagnerçiləri məhv eləməyə də davam edir. Başqa bir təəssürat formalaşmışdı ki, sanki Rusiya tezliklə ərazidən tam olaraq geri çəkiləcək. Çünki əks cəbhədən də, Ukrayna tərəfindən də məlumat verilirdi ki, bəs 500 metr qabağa getdi, 1500 metr irəlilədi, hətta 2000 metr irəliyə qədər getmişik kimi açıqlamalar verilirdi. Demək ki, bunlar hamısı sadəcə informasiya müharibəsi imiş, bizə elə gəlir. Yoxsa burada bir taktiki geri çəkilmə də ola bilər. Ümumiyyətlə, bu məsələ doğru qeyd edirsiniz. Hətta cinahlardan içəriyə doğru 500-1000 metr irəliləmişdir Ukrayna ordusu və mən düşüncəmə görə, çox yaxından izləyirəm bu prosesləri, düşüncəmə görə Ukrayna ordusu taktiki geri çəkilmə eləyib. Çünki elə efirdən əvvəl də sizlə müzakirəmiz zamanı dedim ki, şəhərin Ukrayna tərəfində haradasa 3-5 kilometr dərinliklərdə yüksək illəri var. O yüksək illərdə möhkəmlənmiş müdafiə postları var, müdafiəsi var Ukraynanın. Özü də orada yaxşı artilleriyası da var. Düşüncəmə görə Wagnerin Bakhmut'u tam nəzarətə götürülməsi elə də böyük bir qlobal məsələ deyil. Niyə dünya mediyası buna əhəmiyyət verir? Burada bir informasiya savaşının ola biləcəyindən şübhələnirəm. Açığı, Bakhmut əməliyyatını mən 2. Dünya Savaşında İngiltərənin Farş əməliyyatı var idi, nasist Almanyasına qarşı aldadıcı manevr etdilər. O vaxt Farş əməliyyatının mahiyyəti ondan ibarət ki, onlar faşist Almanyası inandırmağa çalışılır, biz Siciliyaya çıxmayacaq, biz Pirinei adalarına çıxacaq, yarımadasına çıxacaq və belə bu da baş tutdu. Eyni qaydada mən düşünürəm ki, artıq 5 ay bundan əvvəl Ukrayna demək ki, komandanlığı təxmin edirdi ki, biz geri çəkilməliyik, burada əhəmiyyətsizdir, demək ki, diş-dişə mübarizə aparmaq. Amma sonra görünür ki, qərbdəki dairələrdən də konsultantlar, müşavirlər, hərbi müşavirlər belə məsləhət gördülər ki, Bakhmut istiqamətində Rusiyanın olan qalan bütün qüvvəsini oraya cəlb edib, orada ət maşını prosesindən keçirmək. Nəticəsi də oldu. Gördünüz ki, Prigojin artıq meyitlərin yanından çəkilişlər eləyirdi. Təbii ki, bunun informasiya savaşı ola biləcək bir tərkib hissəsi də var, amma reallıq ondan ibarətdir ki, Rusiya ordusunda şəxsiyyət çatışmazlığı var, Rusiya ordusunda həqiqətən mərmi acılığı var, Rusiya ordusunda həqiqətən ruh düşkünü hökm sürür. Sürürdü. Sürürdü, amma bu heç nəyi dəyişməyəcək, Rəhman bəy, niyə? Çünki Wagner özəl hərbi şirkətdir, konvensional ordu deyil, yəni Rusiyanın konvensional ordusu deyil, bu özəl hərbi şirkətdir, özəl hərbi şirkətin uğuru Rusiya ordusunun ayağına yazılmır. Siz bilirsiniz ki, Prigojinla Gerasimovla Şoygu arasında bir çəkişmə də var və Gerasimov haradasa Bakhmutdan bir 10-12 kilometr dərinliklərdə Rusiya mövqələrinə orada 100 minlik mobilizə olunmuş qoşun saxlayırdı, hansı ki onlar çağırışçılardan ibarət idi. Düzdə onların heç bir peşikarlığı yoxdur və hətta onların üzərində olan zabitlərin belə peşikarlığı sual altındadır. Buna baxmayaraq massadır, yəni yüklədir və hərbi gücdür. Əslində, Ukrayna ordusunun içərisindən insaytlar gəlirdi ki, onlar o 100 minlik ordunu çəkib Bakhmutda məhv edəndən sonra, yəni ət maşından keçirəndən sonra önləri açılırdı. O taktikanı bildilər və ona görə Ukrayna ordusu qırğına getmək istəmədi. Və bu baxımdan mən düşünürəm ki, Gerasimov öz ordusu, hətta Prigojinin özünün demək ki, ordusunu qırğına verməyi sonradan dərk elədi ki, daxili çəkişmələr zamanı buna ordu lazım olacaq. Necə ki, Kadrov çəkilib öz ordusu ilə, necə ki, Gerasimov çəkilib və buna da hesablanmış. Yəni, məsələnin siyasi tərəfləri həm də daxili çəkişmələr, saray çəkişmələrinə qədər aparır. Amma və lakin, əgər biz xəritənin üzərində, demək ki, tamaşaçılarımız üçün də aydın olsun məsələyə baxsaq, Bakhmut heç bir strateji əhəmiyyəti olmayan bir yerdir. Yəni, bunu dəfələrlə efirlərdə də qeyd eləmişik, yəqin hərbi ekspertlərdə bu barədə danışıb. Bakhmutun alınandan sonra Rus ordusu və yaxud da özəl şirkət, Wagner, bir neçə eşalonlaşdırılmış müdafiə xəttini keçməlidir və o müdafiə xəttləri üçün lazım olan demək, silah sursatı yoxdur, lazım olan hazırlığı yoxdur. Bəs niyə Rusiya ordusu və Rusiya hökuməti bu məsələdə xüsusilə canfəşanlıq göstərirdi? Sırf Bakhmutun işğal olunması ilə bağlı, əgər heç bir strateji əhəmiyyəti yoxdursa, bir də biz bilirik, xüsusən də Rusiya tərəfdən bir xeyli
yüz minlərlə, yüz minlər bəlkə çox deyil, minlərlə hərbçinin həlak olduğunu vurğulaya bilərik. Savaşın, xeyli qurban verdilər. Savaşın əvvəlində xatırlayırsınız Rusiyanın iştahası, yəni iddiaları nədir? Aha. Kiyevi 3 gündə gəzərik, bütün Ukraynanı götürərik, hətta Almaniyanı vurarıq. Hı. Bu yaxınlarda Salavyovun fikri yadınızdadır, Almaniyanı, Berlini vurarıq. Bütün bu iddialarla reallıq tamamilə bir-birinə tərs mütənasibdir. Və nəticə itibarilə Rusiya ordusunun məcbur qaldı ki, haradasa Bakhmut kimi balaca bir şəhəri tutmaqla, hı. Hətta Ali Başkomandan Vladimir Putin təbrik mesajı göndərir Prigojina. Təsəvvür eləyim. Mükafatlar verir. Görün, dissonansa baxın. Prigojin bunun başqaraqı rəisini söyür, yəni təqqir edir. Və müdafiə nazirini təqqir edir. Amma Vladimir Putin çıxır, Prigojini, hansısa özəl şirkətin rəhbərini təbrik edir torpaq almaq uğruna. Siz burada bir müəmma hiss eləmir misiniz? Müəmma hiss edirik. Sadəcə o Prigojinin Müdafiə Nazirliyini tənqid eləməsi nə dərəcədə səmimidir, ona biraz şübhələrim. Amma sadəcə fikirləşirəm ki, bəlkə də əvvəlcədən Müdafiə Nazirliyinin də Wagner qruplaşmasının da planlaşdırdığı bir informasiya müharibəsi olub bu. Planlaşdırılır, amma burada Rusiyanın şərəfi, ləyaqəti, yəni özlərinin də dediyi kimi beynəlxalq nüfuzu, avtoritetinə güclü xələl gəlir ki, hal-hazırda Rusiyanın həyata keçirdiyi əməliyyatın fikir atası, fikir babası Gerasimovdur. Siz Gerasimovu necə təqdir edir? Yəni, özünü ifşa etməklə bu maldadıcı manevr sayıla bilməz. Bu bir. İkinci, əgər biz bu yaxın günlərə qədər görürdüksə, cinahlardan Ukrayna ordusu dərinliyə doğru irəliyir. Yenə də qeyd edirəm, əsas şəhərin özünə deyil, cinahlardan girməklə burada bir balaca Qarabağda gedən bizim apardığımız savaşa bənzər taktikada görürük. Çünki Qarabağda cəfə savaşı getmirdi. Azərbaycan tərəfi asimetrik savaş aparırdı. Bəzi yerlərdə cəfəni yarırdı, bəzi yerlərdə geri çəkilirdi. Nəticə itibarilə nə olurdu? Ermənilər tutduğu mövqelərdə mənasız olduğunu görüb geri çəkilməyə məcbur olurlar. Mənə də gəlir bu taktikanı Ukrayna ordusu da burada həyata keçirəcəyini düşünürəm. Yəni bunlar ehtimallardır təbii ki. Məsələnin mən indi hərbi ekspert olmadığımı görə hərbi tərəflərini də danışa bilmirəm. Yəni danışa bilərəm sizə yəni tam təfərrüatlı da danışa bilmirəm. Amma siyasi tərəflər ondan ibarətdir ki, hal-hazırda adam C7 yəni Ali Başkomandan, Ukrayna ordusunun Ali Başkomandanı, böyük 7-lərin zirvə toplantısında Bidenlə görüşdədir. F-16-ların alınmasından söhbət gedir. Bundan əvvəl, 2 həftə əvvəl Britaniya Storm Shadow raketlərini verdi, hansı ki Game Changer deyirlər ona. Aha. Yəni bütün oyun qaydalarını yerlərdə dəyişir və Game Changer, yəni Storm Shadow-du, F-16-lardı, Ukrayna tərəfindən əldə olunan uğurlardı. Rusiyanın isə qeyd etdiyi uğur Bakhmut şəhərini almaqdır. Yəni yenə də deyirəm, burada məsələlərə bu şəkildən, bu mövqeydən, bu baxış açısından yanaşsaq, biz görərik ki, Ukrayna çox aldadıcı, hiyləgər bir döyüş taktikası seçib.